Enində sonunda çox da uzaq olmayan gələcəkdə Azərbaycanda demokratik dəyərlər oturuşacaq və biz demokratik düşərcənin təmsilçiləri ilə bərabər bu təntənəni qeyd edəcəyik. Bugün keçmiş siyasi məhbus Rüfət Səfərov 30 sutka inzibati həbsdən sonra azadlığa çıxıb. Rüfət Səfərov Milli Şuranın 19 oktyabrda Bakının mərkəzində keçirdiyi icazəsiz aksiya zamanı saxlanılaraq 30 gün müddətində azadlıqdan məhrum edilmişdi. Bugün azadlığa çıxan Rüfət Səfərov Kanal 13-ə açıqlama verib. Azərbaycanda mövcud olan avtoritar rejimin davranışını əsas etibarilə zor təşkil edir. Lakin mən və həmfikir dostların haqlı, lakin dinç mübarizəsi düşünürəm ki, bu zorakılığın qarşısında qalibiyyətlə yekunlaşacaq. Hansı məntəqədə, nöqtədə məni saxlamışdılarsa, həmin yerdən də fəaliyyətimi davam etdirəcəyim. Daha açıq, daha deyərdim ki, sərt formada fikirlərimi ifadə etməyə çalışacağım. Yəni, sərt formada burada mən nəyə nəzərdə tuturam? Azərbaycanda mövcud olan amansız üsul idarənin mahiyyətinə adekvat olaraq sərt fəaliyyətdən gedir. Şübhəsiz qanuna və qanunvericiliyə uyğun surətdə. Enində sonunda çox da uzaq olmayan gələcəkdə Azərbaycanda demokratik dəyərlər oturuşacaq və biz demokratik düşərcənin təmsilçiləri ilə bərabər bu təntənəni qeyd edəcəyik. Hesab edirəm ki, Azərbaycan hakimiyyəti özgür formada öz fikirlərini ifadə etməyə çalışan insanları sıxdıqca öz sonlarını daha da tezləşdirir və dünyada xüsusilə regionda gedən demokratik proseslərdə nəticə çıxarmır. Xalqın, əlyalı xalqın qarşısına dəyənəklə, zirehlə, texnikayla, hərbi texnikayla hücum çəkir. Biz bunun bariz nümunəsini 19 oktyabr mitingində gördük. Hər birimizə bəlli olduğu kimi həmin mitingin aktiv təbliğatçılarından biri olaraq mən idim. Sosial şəbəkələrdə, sosial mediada bu və digər təbliğat işi qurmaqla Azərbaycan xalqını dinç, haqlı, dönməz mübarizəyə çağırdım.